Tərtər rayonunda dəhşətli qətl hadisəsi törədilib. Anis TV-nin Qarabağ bürosuna verdiyi məlumata görə rayonun Bayandur kənd sakini 29 yaşlı Arzuman Vəliyev atası Sərdar Vəliyevə çoxsaylı bıçaq zərbələri endirərək onu qətlə yetirib, o daha sonra anası Gülbəs Vəliyevaya da bıçaqla ağır zərbələri endirib. Qadın Bərdə rayon xəstəxanasına yerləşdirilib, hadisəni törədən Arzuman Vəliyev isə tutulub. Onun qətli hansı səbəbdən törətməsi hələ ki məlumdur. Ancaq hadisəni törədən Arzuman Vəliyevin ruhi əsəb xəstəsi olduğu bildirilir. Faktla bağlı cinayət açılıb.